Məcburi köçkünlər ora istirahətə gedəcəksə, niyə pul xərcləməlidir? Kimsə bəlkə getmək istəmir, nəyə görə biz buna pul xərcləməliyik? Əgər məcburi köçkün həftə sonu istirahətə gedəcək, başqa vaxt Bakı və Sumqayıtda yaşayacaqsa, nəyə görə pul xərcləməlidir? Ona görə də mənim tapşırığımla məcburi köçkünlər arasında qayıdışla bağlı sorğu keçiririk. Bunu Prezident İlham Əliyev bugün keçirilən mətbuat konferansında deyib. Dövlət başçısının sözlərinə görə o halda pul xərclənəcək ki, daimi ora qayıdış olsun. Stat. Ona görə də biz sorğular həyata keçiririk. İşğaldan azad edilmiş ərazilər dəniz kənarından olan bir istirahət yeri olmamalıdır. Statın sonu.